Azərbaycan hakimiyyətinin bir küçüyü var, Aydın Kərimov. Bildirib ki, Şuşalılar yaxın zamanlarda Şuşaya qayıdacaqlar. Haçan sizcə? 2040-cı ildə. 20 min, 30 min Şuşalı biz ora köçürdəcəyik. İndi sual edirəm sizə. Bu yaşlı nəslimiz, Allah onlara can sağlığı versin, Şuşalılara. Ora 2040-cı ildə nə qədər adam köçə bilər? Hə? Onların büyükləri hesablasanız, yəni orta hesabla harcısı 50 yaşı var, 60 yaşı var. Yəni siz deyirsiniz ki, bunlar tam qırılsınlar, biz təzə nəsil yetişdirək, təzə nəsli ora istədiyimiz formada, istədiyimiz qaydada yerləşdirək. Necə olur ki, bizim cəngavərlərimiz, canavarlarımız, Allah şəhidlərimizə, qazilərimizə rəhmət eləsin, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Necə olur ki, bu torpaqları bizim bu igidlərimiz alır, amma bu torpaqlar bünləri İlham Əliyevə, Mehriban Əliyevaya, Arzuya, Leylaya, Heydərə, Bəylər Eyyubova nəsib olur, qismət olur. Otel tikdirirlər, villalar tikdirirlər özləri üçün, nəvələri üçün, narkotik plantasiyası əkirlər. İndi sual edirəm, əziz Azərbaycanlılar, niyə səsiniz gəlmir, niyə haqq səsinizi çıxartmırsınız, nə qədər çəkinəcəksiniz, nə qədər qorxacaqsınız? Bir gün bu meydana çıxmaq lazımdır da, bir gün bu yezidlərə öz cavablarını, öz yerlərini göstərmək lazımdır da. Sizin balalarınızı apardılar, şəhid elədilər, qazi elədilər, amma onların büyünləri, balaları kep çəkirlər, kep məclisləri düzəldirlər. Elə bunun üçün çıxmağa dəyər də meydanlara. Səhv deyirəm. Nə vaxta kimi şallar belə deyək də, kirayəşin qalacaqlar, nə bilim, yataqxanalarda yaşayacaqlar. Niyə? Nə üçün? Ay şallar. Bəlkə çıxasınız. Bəlkə şanınızı tələb eləyəsiniz. Valla, əgər belə getsə, bu millət düzələn deyil.